Bax buna deyirlər xoruz vuruşu. Bax belə şah dayanıb da maşın. Bir dənə yaxından avtomobilə baxaq. Ödənişli elan vasitəsilə gəlir. Bir dənə təkərə var, təkər şpor. Təptəzə təkərlə bez detal maşındır. Nömrə də üstündə veriləcək. Salon tam səliqəli yığılıb. F10 dam parçasına qədər var. 5 şumkası var. S güzgülər. Salonda danışılacaq çox şey var. Çünki qardaş yəni Black Edition-a qədər eləyib. Vesta'nın sürətdə qutusunun başlığı var. Vesta'dır. Dəndən pribordur. Dam F10 parçadır. Yəni avtomobilə əməlli xərc qoyulub. Aparaturası da var. 4 kolonka maqnitofon belə deyək. Yəni aparaturasına qədər var. Avtomobil 2011-ci ildir, bez detallı, tam ideal vəziyyətdədir. Ödənişli elan vasitəsilə yanımıza gəlib. Yəni bizdə təcili satış da var, ödənişli elan da var. Qiymət olacaq 9600 manat. Belə baxıram, qiyməti normaldır, şirindir. Çünki üstə bir ətəkdə pul qoyulub avtomobilin. Kimə maraqlısa səhifədə əlaqə nömrəmiz var və əgər siz də satırsınızsa, arxada olan avtomobillərdə bizdə satışda olan avtomobillərdir. Kimə maraqlıdırsa, əlaqə nömrələri səhifədədir. Yazın, yaxın.